bugün doğma Qarabağımız qeyri-bərabər imkanlarla döyüşə çıxacaq. Almanlar bütün göstəricilərə görə bizimkiləri çox-çox üstələyirlər. Amma biz yenə də uğur qazanacağımıza inanırıq. Sadəlöv görünə bilərik, bunun da fərqindəyik. Olsun, yenə də Qarabağın 4-də 1 finala yüksələcəyinə inanırıq. Son saniyəyə, son ana qədər buna inanacağıq. Allaha yalvarırıq ki, Azərbaycan adına Avropa meydanlarında savaşan komandamıza yardım etsin, mümkünsüz olanı mümkünə çevirsin, möcüzə yaratsın, nə olursa olsun, bircə komandamıza Almanya'da uğur bəxş eləsin. Axı təcrübədə çox olub ki, zəif olanlar parlaq qələbələr qazanıb, Avropa, dünya çempionları olub, müxtəlif mötəbər kuboklar qazanıblar. Belə bir səadət bir dəfə də bizə nəsib olsun, dünya dağılmaz ki, həm də o var ki, bizim komandamızda elə belə, əldə qayırma deyil, buralara qədər savaşa-savaşa gəlib çıxıb. Bir balaca da Allah'ın yardımı olarsa kuboku da götürə bilərik. Buna inanın. Biz inanırıq. Atın Mercedes'i sıradan çıxaracağını düşünməyimizlə kainata müsbət informasiya ötürməyə çalışırıq. Bir həqiqət də var ki, Mercedes'in mühərrişinin imkanları da at gücü ilə hesablanır. Gəlin hamılıqla inanaq. Onu da unutmayaq ki, Qarabağın Avropadakı oyunları futboldan çox siyasətdir. Dövlətimizin, xalqımızın adına Alman nəhəngi ilə üzrə gələcək Qarabağa Allah kömək olsun. Mümkündür ki, çoxları olmayacaq duaya amin demezler prinsipiyle yanaşır Qarabağın Bayer'le oyununa. Belki bizim de inanımız yersizdir. Baxaq, gözləyək, belki Qarabağın qələbə topunu elə Almanların özleri vurdu. Yaxud top tamamıyla təsadüfən Alman qapısının əlindən sürüşüb qapıya girə bilər. O da ola bilər ki, penallaşmaya ehtiyac yaranar və Almanların zərbəsi dirəyə dəyər. Hər şey ola bilər. Ona görə də 4-də 1 finalda oynayacağımıza inanırıq. Nə olar, siz də inanın.